Bununla mən sözlərimi yekunlaşdırıram ki, sizi dinleyeyim. Çünkü bura gəlmək sizin ideyanız idi. Bunu bir daha kameralar karşısında deyə bilərəm. Mən Minsk grupunu səfərə dəvət etməmişəm. Lakin mənə məlumat verəndə ki, Minsk grupu gəlmək istəyir, dedim, gəlsinlər, etiraz etmirəm. Bəlkə onların mənə sözləri var. Əgər siz bunu kamera karşısında söyləmək istəyirsinizsə, buyurun. Əgər istəmirsinizsə, mən onlara deyim, getsinlər. Necə istəsəniz? Buyurun, sizi dinləyirəm.